adın? Özü təqdim edin. Mehdiyev Rasim İsmailoğlu, 1-ci Qarabağ müharibəsi qazisi. Mən 13 aydır bunlardan fitekdən keçə bilmirəm. Birinci maddə dedilər ki, sənin şahadətnamən səhvdir. Şahadətnaməni getdim düzəltdim. Burada da mənim fitek şeydir, nədir? MRT-dən keçdim sənədlərdir, baxın. Baxın, MRT-dən seçdim ki, mülayim beyin atropiyası, beyində 19 mm, 20 mm, santimetr, o şun nəsə də beyin quruması gedir. Kontuz almışam Füzulinin Qacar kəndində. Bu da mənim şahadətnaməmdir. Şahadətnamədə dedilər, səhvli var, görürsünüz, hamısında yazılıb, nədir? Mərkəz sisteminizin zədələbəsindən sonra əmələ gələn ensiklopodiya. Bunlar maddələr ki, birinci maddələr şahadətnamə, səhvli şahadətnaməni getdim, dəyişdim. Ondan sonra maddələr ki, 6 ay gözləb, 6 aydan sonra vura bilərsən. Nəsə 6 aydan sonra vurdum. 6 aydan sonra maddə gəldi, dedilər ki, gözlə narahat olma, sadəcə gələcəkdir. Təyinat gələcək, sənin beynində quruma gedir. Nəsə 6 aydan sonra da gəldim, sənət göndərdim, ondan sonra 4 ay dedilər gözlə. 4 ay gözlədim, indi maddə şey gəlib ki, nədir, imtina gəlib ki, sənin beynində şey, nədir, sən əlavə yatınca, nədir, ehtiyac var. Əlavə bu beyin quruması, qardaş, geri dönməz xəstəlikdir. Bu 16 dənə sinariyyat vuruq məni, Cənab Prezident, Füzulünün Qacar kəndində, Qırmızı Bazarla durmuşam. Tahirə Məsimov mənim əsgər yoldaşım olub, sergent vaxtıdır, burada da çəkilləri də. Danışın, danışın. Buyurun, danışın. Hə, o şəkillərin, bütün əsgərlərimizin, nə bilim, bütün şəhətlərimizin ruhuna görə mən bunları 6 ay gözlədim. Ondan sonra bunlar müayinə başladı ki... Düzdür, danışın. Ona gerək yox, danışın. Hə. Ondan sonra yenə bunlar Samvel Babayanın işçiləri ofşuma deyir ki, sənin o əlavə müalicəyə ehtiyacın var, get sənədin düzəldə. Bu nədir? Bunlar biz bilirik ki, bizim şeylər, məmurlar tisimkardır. 1000 manatla, 1500 manatla milyonluq evlər tikirlər. Amma yaxşı, bunlar tisimkardır ki, mənim beynimin geri dönməzliyini, nətə deyim, dala qaytarsınlar. Neçənci ilə pensiya alırdınız siz? 2003-dən veteranlıqdır, 2007-dən də pensiya alırdım. İndi ləğv eləyiblər. İndi ləğv eləyiblər, deyir, əlavə yatışın, şey, əlavə yatışa nədir? Yəni, pensiyanız dayandırılıb da verilmədə? Dayanım, 13 aydır. Ayda 150-200 manat mən dərmana pul verirəm. Bax, mənim içdiyim dərmanlar, bax, burada nevropatologlarında. Neçə il təqayüd almışsınız? 14 il. Neçə ayda kəsilib? 15 il, 15 il, 13 aydı kəsilib. Mənim içdiyim dərmanlara baxın, ay millətim, ay millətim, baxın, paksil içirəm, bax, paksildir, bunu ruhu xəstələr içir, bir də nevrotik problemi olanlar içir bunu. Nənə əlaqədərdir? Kontuziyonun əlaqədərdir, kontuziyonun. Kəsilməyi nədən gəlir? Heç, deyirlər ki, şeydir, get vaxtını, nədir, get tezdən yat, nağar, nağar. Bu nitopdur, mənim, bax, beynimin qurmasına görə, bir də darışığımın itməməsinə görə içirəm, bax bunu. Bu da mənim ürəyimə görədir, təzyiqimə görədir. Bu şəkərimdir, bu da mənim Ekvador 20-nin dərmanıdır, nədir, təzyiqimdir bu da. Bu ayda 150-200 manat dərmana pul verirəm. Psixotrop, Yevlağın bahisası da sağ olsun. Yevlağın bahisası mənə dərman verir. Prestan verir, 5S verir, bir də serebrazin verir. Bütün Papaninin həkimləri, Yevlağın həkimləri, hamısı bunlara söhür ki, sənin kimi ağır xəstənib bunlar, nətər deyim, saxlayıblar, nədir, pensiyasını kəsmirəm, özümə kəs eləmişəm, baxın, benəmi doğramışam, qolumu doğramışam, bədənim hamısı pısaq yeridir. Pısaqında bu söz söhbəti biz hava ilə dolanır. Neçə yaşınızdasınız? 48 yaşındayım, 73 təvəllüd. Ay, amma çox yaş görsən. 73 təvəllüd, cəmaat 25-30 yaşında cəmaat iş tapa bilmir, biz xəstə adamlara kimdə iş verəm. Belə şey olar, bunlar gəlib gələndə gözlərdən bir hopqa çıxarırlar ki, nədir? Burası səhvdir, burası səhvdir. Həm o boyda milyonu basıb yemişsiniz, siz azlıq edin, düşmüşsünüz yetim yesirin üstünə. 200-300 maat cəmaat pulla dolanırdı, onu da kəsib qoymuş qırağa. Bəsirin də, qutardın da bunu. Əllərin bərpa mərkəzinə gəlməkdə məqsədiniz? Əllərin bərpa mərkəzinə gəlməkdə... Yenidən komissiyadan keçmək istəyir. Yenidən komissiyadan keçmək istəyir, maddə edir ki, yenə yox. Beyin qurması geri dönməz xəstəlikdir. Beynim içində gördünüzdə nə qədər çirklər var, damar partlamaları var. Ailədə neçə nəfərsiniz? 4 nəfər, 2 uşağım var, bir özüm bir işdən deyil, tək bir mənə, yəni mənə idim, pensiya alırdım, o da kəsilibdir. Necə yaşayırsınız? Heç də zulümlə, 7000 manat bir bankdan götürmüşəm, bankiradını çəkmirəm. 2000 manatda bir nəfərdən almışam. Yəni, boşdayam. 9000 manat bir dəqiqə mən boşdayam. Bax, Allaha onun olsun. Adım Mehdiyev Rasim İsmailoğlu, banka vurun, çıxacaq azı bankdadır. Yavaş-yavaş gəlin müraciət edin. Gəlin, müraciət edin, mən orada 50 dəfə müraciət eləmişəm. Bunlara nə müraciət edir? Bunlara gedəsəm deyəcək ki, get gene yatla, get yat vur. Nə müraciət edir bunlara? Hörmətli izləyicilər, 1-ci Qarabağ qazisi, 14-15 il pensiya alan vətəndaş bu günlər burada Əllər Bərpa Mərkəzinin önündədir.
etiraz aksiyası edir. Onun 13 aydır əlillik pensiyası dayandırılır. Beynimdə qurma gedir. Beynimdə mülayim beyin atrofiyası orta ağır beyin qurması deməkdir. Bu da qeyri-mümkündür. Sağılması qeyri-mümkündür. Bu mənə deyir ki, get yat. Yatmanla bu sağalacaqdır. 16 dənə sərarət var mənə kalkın içində. Füzulünün Qadar kəndində. Qırmızı bazarla durmuşam. 92-ci ildə. 9 ay döyüşdə olmuşam mən. Görürsənə deyirlər orada. Gəlin görək. Samahatı sarıfları. Abranə gəlsin görə. Ki kapını niyə bağlayırsınız? Polis əməkdaşlarla çağırın zəhmət olmasa. Qurban müəllim, zəhmət olmasa yaxınlaşır polis əməkdaşlarına. Siz mediaya qarşı hörmətsizlik edirsiniz. Əstağfurullah. Salam. Qanun qayda var da xanım. Prestasiyası. Qarabağ qazidir. Qarabağ qazisi biz buraxırıq, sizi yox. Mən girmirəm içəri qardaş. Siz sizə bağlamırsınız, siz Qarabağ qazisinin üzərində. Ey boyla boy. Siz neçə dəfə içəri girirsiniz? Göstərirsiz burada. Gəlin mən girmişəm. Mən sizi saxlamışam. Yox, yox, sağ ol. Mən sizi saxlamışam burada. Yox, yox, yox. Keçin, keçin. Bunun bir orada deyil görək. Bax o axşam müəllim gəl. Bunun nəyə görə bax. Siz kimsiniz? Baxsın kamera. Qəbul şöbəsində dövlət xidmət edirsiniz. Təbii, təbii. Burada hamı sizdən narazıdır, deyib bura gələn. Xanım, mən siz komissiyaya baxmıram. Mən qəbul şöbəsinə baxıram. Mən həkim deyiləm. O qərarı təyin edən mən deyiləm. Mən demədim həkimsiniz. Siz bura gələn vətəndaşlar sizdən narazılıq edir qapıdan. Qapıdan narazılıq edir. Bəli, bəli. Narazılıq edən varsa soruşun. Bunlardan demirəm. Narazılıq edən vətəndaş var burada məndə. Biraz zəhmət verə qoyun. Əgər siz sübut eləyin də bunu. Sübut eləyə bilmirsiniz axı xanım. Məndə var çəkiş məndə göstərir. Allah sizin köməyiniz olsa məsələn. Hörmətli izləyicilər, gördüyünüz kimi bax baxın. Bu qədər insanlar bayaqdan mən yarım saatdır burdan. Bir, iki bu qədər də insanlar artıq içəri alıblar. Azərbaycanın müxtəlif regionlarına gəlirlər əlilliklərini bərpa eləmək üçün. Maalesef oradan çıxan insanlar hamısı narazılığını bildirir. Gördüyünüz kimi Qarabağ qazisinin əlilliyini ləğv eləyiblər. 13 aydır maaşı dayandırılıb və buna görə də gəlib burada bizi dəvət etdi ki, onun səsini çatdıraq, səsini duyuraq. Sağ olun, sağlıqla qalın. Kanalımızı bəyənin, paylaşın. Abunə olun, əsas abunə olun ki, insanlarımızın narazı kütlənin etiraz səsini, onların problemlərini lazım orqanlara çatdıraq. Sağ olun, sağlıqla qalın.